onunla yüzlərlə belə mənim kimi ailələr var. Acından batıb qırılırlar. Rayon cəmaatı acından batıb qırılır. Vallahi adam var evində çörəyi də yoxdur. And olsun Allaha. Və belə olmaz axı. Yarımızı erməyəni qırıbdı, yarımız da acından batıb qırılırıq. Kanalımıza müraciət edən Ağdam rayonundan məcburi köçkün Mahirə Əliyeva bildirir ki, o karantin müddətində 190 manat bir dəfəlik ödəmə üçün müraciət etsə də, ona adına mülk olduğundan imtina mesajı göndərilib. Vətəndaş məsələ ilə bağlı Yevlax rayonu Daşınmaz Əmlak Komitəsinə gedərək, yaşadığı evdən başqa mülkünün olmadığını təsdiqləyən sənəd alıb və onu Əmlak Komitəsindən Sosial Müdafiə Fondunun Məşğulluq Mərkəzinə yönləndiriblər. Lakin mərkəzin əməkdaşları ona yardım edə bilməyəcəklərini və rayon icra başçısının qəbuluna getməsini qeyd ediblər. İcra hakimiyyətinə gedən vətəndaş şəxsən başçı ilə görüşə bilmədiyini qeyd edir və buna görə də hələ də şikayəti həll olunmuyub. Mən 190 manata görə SMS yolladım. Mənə SMS-də mesajda cavab gəldi ki, sizə 190 manat düşmür, bir neçə dənə sizin mülkünüz var. Mən özüm-özümə məhdəl qaldım, dedim qoy gedim. Daşınmaz əmlakda bunun çıxarışını çıxartdırım, görüm həqiqətən də mənim adıma bəlkə kimsə neçə dənə ev alıb, xəbərim yoxdur. Getdim, çıxarış çıxartdırdım ki, həqiqətən də mənim bir otduğum evdən başqa heç bir yerdə mənim heç evim yoxdur, mülküm yoxdur. Məni yönləndirdilər, Daşınmaz əmlak yönləndirdi məni sosial fondun məşğulluğuna. Məşğulluq da dedi ki, bizlik deyil. Get icra başçısına, getdim icra başçısına, icraya getdim, icrada da məni icra başçısı qəbul eləmədi. Dedi ki, aşağıda özünün işçiləri var, onlar məni qəbul elədi. Dedim, mən icranın qəbulunda olmaq istəyirəm. Dedilər, nəyə görə, hansı səbəbə görə? Dedim, bəs belə-belə, mənə 190 manat düzgün xəbər gəlməyib, düzgün məlumat gəlməyib, mənim ondan bağlı şikayətim var. Dedilər, o bizlik deyil, yuxarıdandır sizlik, bizlik deyil. 142-ni dəfələrlə məni yönləndirdilər, ay 142-ni yığın, neynə, dəfələrlə yığdım, telefonumu götürmədilər. Sizdən artıq dərəcədə xahiş edirəm, mən Ağdam qaşqınıyam, heç bir yerdə mənim gəlirim yoxdur. Mənim mülk, öz mülküm, özüm şəxsi mülküm, 2004-cü ildə mən mülk almışam. 2004-cü ildə, 12 ildən sonra, qaşqınçılıqdan 12 ildən sonra yoldaşım Fəhlovdur. 2004-cü ildə mülk almışam öz adıma. O mülkə görə mənə heç bir yerdən bir mülküm var özümün. İndi mülk deyəndə bir kosma da alıb girmiş içinə. Hə, nə qaşqın pulu verilmir ma, nə yardım verilmir ma, nə qaz. Bu dəqiqə hal-hazırda mənim qaza 300 manatdan çox borcum var. Mən çox qazın pulunu da ödəyə bilmirəm. Mən o vəziyyətdəyəm. Heç bir yerdən mənim gəlirim yoxdur. Pensiya almıram. Gəlirim yoxdur. Özüm xəstə adamam, dərddə anayam. 2007-ci ildə yoldaşım, həyat yoldaşım dünyasını dəyişib, avtoqəza ilə dünyasını dəyişib. 2018-ci ilin dekabr ayında da bir qız övladım Yevlax xəstəxanasında həkim səhnənkarlığı ilə dünyasını dəyişib. Mən çox dərddə anayam. Mənim müraciətimə hara gedirəm, şikayətimə baxan yoxdur, qəbul eləyən yoxdur mənim şikayətimi. Düzdür, əlbəttə ki, toxunacdan xəbər olmaz heç vaxt. Bilmirsiniz ki, biz nələr çəkirik biz kasıflar. O 190 manat yenə də bizim yaramızı sağaldası deyildi, amma acacıq da olsa biraz bizə kömək idi. Davamın dərmanımın puluydu, balamın yenə demə belədi, 3 günlük, 4 günlük çörək pulusuydu. Köməkdi, amma heç bizə, heç bir, biz kasıblara, heç bir yerdən gəlir, gəlmir. Bizim üçün 190 manat pul, 190 min pul deməkdir. Milyon deməkdir bizim üçün, biz kasıblar üçün. Sizin üçün pul deyil, məmurlar, stol başında oturan məmurlar. Amma bizim üçün puldur. Siz öz cibinizin pulundan vermirsiniz ki o pulu. Niyə düzgün araşdırma aparıb cəmaatın kasıbın küsurun pulunu vermirsiniz? Bunu yoldaş prezidentimiz İlham Əliyev bizə sərəncam biz kasıblara verib da. Nəyə görə siz düzgün vermirsiniz o pulu? Fakt sərəncam çıxardıb deyib kasıbdan küsuva əl tutun. 190 manatı verin. Onu kəsməklə siz varlanasız yox 190 manatdan. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir. O, bu məsələnin araşdırılmasını və ona 190 manat müavinətin verilməsini xahiş edir. Mənim sözüm dövlət prezidentimiz İlham Əliyevədir ki, İlham Əliyev mənim bu müraciətimə baxsın,
Dövlət məmurları düzgün iş aparmırlar. Sizdən artıq dərəcədə xahiş edirəm ki, mənim bu şikayətimi qəbul eləyəsiniz, düzgün araşdırma aparsınlar. O yuxarı başda oturan, stol başında oturan məmurlardan çox xahiş edirəm ki, mənim düzgün işimi aparsınlar. Xahiş edirəm, mənim bu işimi düzgün aparsınlar, düzgün araşdırma aparsınlar. Mən 190 manatla bağlı şikayətim var. Mənim heç bir yerdən gəlirim yoxdur, xəstə adamam. Övladım var yanımda, 2 dənə övladı var, günü 5 manata fəhlə işləyirdi. Ona da daha heç ardan, karantin olduğuna görə heç ardan da ona gəlir, gəlmir. Günü 5 manatdan, deyin görüm, ay stol başında oturan məmurlarımız. Deyin görüm, günü 5 manatdan, evdə övlad 5 ailə dolana bilər, yoxsa yox.